Azərbaycanda meşə və çöl ərazilərinin yanğınının 97% insan faktoru ilə bağlıdır. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovs Əlizadə deyib, qeyd olunub ki, bu ilin 7 ayında baş verən 19 yanğın hadisəsi nəticəsində 701 hektar meşə və çöl ərazisi yanğına məruz qalıb. Azərbaycanımızda isə 97% dediyim ki, bilavasitə insan faktoru ilə bağlıdır və bunu da əsaslandıran məsələlərdən biri də odur ki, Azərbaycanın meşələrinin 85% dağlıq ərazidə yerləşir, 15% isə düzən, aran, tuğay meşələri deyirlər ona. Və nəzərə alsaq ki, Azərbaycanın meşələrində kifayət qədər rütubət ehtiyatı olduğuna görə, yəni meşələrin öz-özünə yanma ehtimalı burada sıfıra bərabər olmuş olur.